Prezident İlham Əliyevin rəhbərliyi ilə səhiyyə sisteminin təkmilləşdirilməsi, onun maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində mühüm işlər görülüb. Son illərdə ölkəmizdə yüzlərlə tibb müəssisəsi tikilib və ya əsaslı təmir edilib. Bu sahədə aparılan ardıcıl islahatlar səhiyyə sisteminin yeni, müasir mərhələyə qədəm qoymasına hər tərəfli zəmin yaradıb. Təqdirə layiq haldır ki, səhiyyə sahəsinin inkişafı ilə bağlı icra olunan layihələr respublikanın bütün bölgələrini əhatə edib. Goranboy rayon mərkəzi xəstəxanasının inşası da bu qəbildən olan tədbirlərdəndir. Bu cür müasir xəstəxana və tibb ocaqlarının inşası ilk növbədə vətəndaşların sağlamlığının qorunması, onların müayinə, müalicə işini yüksək səviyyədə qurmaq üçün atılan addımlardandır. Bu xəstəxanaların müasir, son texnoloji yeniliklərə əsaslanan avadanlıq və qurğularla təchiz olunması isə ölkəmizin ümumi inkişafının göstəricisidir. Bütün bunlar sübut edir ki, səhiyyə sisteminin təkmilləşdirilməsi Azərbaycanda həyata keçirilən dövlət siyasətində prioritet məsələ kimi daim diqqət mərkəzindədir və sosial siyasətdə mühüm yer tutan səhiyyə islahatları uğurla həm də məqsədyönlü şəkildə davam etdirilir. Prezident İlham Əliyev Goranboy rayon mərkəzi xəstəxanasının açılışında iştirak etdi. Qeyd olundu ki, 130 çarpayılıq Goranboy rayon mərkəzi xəstəxanasının ərazisi 4 hektardır. Cərrahiyyə, terapiya, pediatriya, fizioterapiya, funksional diaqnostika, poliklinika, hemodializ kimi şöbələrin fəaliyyət göstərdiyi xəstəxanada xaricdə istehsal olunan ən müasir tibbi avadanlıq quraşdırılıb. Bu tibb müəssisəsində şüa diaqnostika, reanimasiya, qəbul, laboratoriya, təcili tibbi yardım və digər şöbələr də fəaliyyət göstərir. Xəstəxanada əsas korpusla yanaşı, infeksiya xəstəlikləri korpusu, məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Goranboy rayon şöbəsi yerləşir. Hazırda bu xəstəxanada 100-dən çox həkim və 282 orta tibb işçisi çalışır. Sonra dövlət başçısı həkim kollektivi ilə görüşdü. Salam, əleyküm. Salam. Goranboy Mərkəzi rayon xəstəxanasının açılışı münasibəti ilə sizi təbrik edirəm. Qalam ki, qısa müddət ərzində Goranboy şəhərində gözəl tibb mərkəzi yaradılıb. Mənim sərəncamım lahil, 2 il yarım bundan əvvəl tikinti başlamışdır və bugün biz birlikdə bu xəstəxananı açırıq. Özünüz görürsünüz ki, burada bütün şərait ən yüksək standartlara cavab verir. Həm binanın özü çox müasirdir, yaraşıqlıdır, həm burada quraşdırılan avadanlıq aparıcı şirkətlərin məhsuludur və bu avadanlıq dünyanın aparıcı xəstəxanalarında olan avadanlıqlardan fərqlənmir. Belə də olmalıdır, çünki mən demişəm ki, Azərbaycanda səhiyyə sahəsinin maddi-texniki bazası ən yüksək səviyyədə olmalıdır və biz buna nail oluruq. Son 16 ildə ancaq Azərbaycan bölgələrində 22 yeni xəstəxana inşa edilibdir, 15 diaqnostika müalicə mərkəzi inşa edilibdir və 28 mərkəzi rayon xəstəxanasının əsaslı təmiri təşkil edilmişdir. 5 xəstəxananın tikintisi isə davam edir. Beləliklə, ancaq bölgələrdə 70 müasir tibb ocağı istifadə verilir və əlbəttə ki, bu tibb ocaqları insanların sağlamlığına xidmət göstərir. Bakı şəhərində də bir çox xəstəxanaların tikintisi, təmiri artıq yekunlaşıb və bütövlükdə son 16 ildə ölkəmizdə 700-dən çox tibb müəssisəsi tikilib və əsaslı təmin edilib. Əlbəttə ki, buna böyük vəsait lazımdır və dövlət büdcəsi xətti ilə bu vəsait ayrılır. O cümlədən bu xəstəxanada dövlət investisiya proqramı çərçivəsində regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının əsasında inşa edilib və bunun əsas məqsədi vətəndaşlara keyfiyyətli tibbi xidmətin göstərilməsidir. Bugün demək olar ki, bütün şəhərlərimizdə müasir tibb müəssisələri vardır və burada həm müalicə, həm diaqnostika aparmaq üçün bütün imkanlar var və təsadüfi deyil ki, ildən ilə müayinədən keçən vətəndaşların sayı artır və keçən il 5 milyondan çox insan tibbi müayinədən keçibdir. Və mən hələ 10 il bundan əvvəl belə bir tövsiyə etmişdim vətəndaşlara ki, ildə bir dəfə hər bir vətəndaş müayinədən keçsin
öz sağlamlığı haqqında onda da, həkimlərdə də məlumat olsun, lazım olan halda müalicə alsın, cərrahi əməliyyatdan keçsin. Ancaq o vaxt lazımi şərait yox idi, bugün isə bu şərait var. Ona görə belə gözəl tibb mərkəzinin yaradılması bizim siyasətimizi göstərir. Baxmayaraq ki, burada o qədər də uzaqda olmayan Naftalan şəhərinin müasir tibb ocağı var və kiməsə belə gələ bilərdi ki, o xəstəxana Göranboy sakinləri üçün də xidmət göstərə bilər. Ancaq mən dedim ki, yox, Göranboyda Mərkəzi Rayon xəstəxanası tikilməlidir. Çünki əvvəlki xəstəxananın binası artıq heç bir standartlara cavab vermirdi. Bu bir də onu göstərir ki, dövlət siyasəti bu istiqamətdə məqsədyönlü şəkildə aparılır və belə gözəl şəraitdə həkimlər, əlbəttə ki, xəstələrə keyfiyyətli tibbi xidmət göstərməlidir. Xəstəxana eyni zamanda həkimlərin iş yeridir. Burada mənə verilən məlumata görə 125 həkim işləyir və eyni zamanda yəqin ki, 100-dən çox tibb işçisi fəaliyyət göstərir. Ona görə həkimlər üçün belə gözəl şəraitin yaradılması həkimlərin məsuliyyətini də artırmalıdır və xəstələrə həm diqqət qayğı göstərilməlidir, həm də ki, keyfiyyətli tibbi xidmət göstərilməlidir. Əminəm ki, bu xəstəxananın həkimləri bu sahədə öz biliklərini, səylərini göstərib vətəndaşlara keyfiyyətli tibbi xidmət göstərəcəklər. Hal-hazırda dünyada, dünya gündəliyini zəbt edən koronavirus məsələsidir və demək olar ki, bütün ölkələrdə bu məsələ müzakirə olunur. Azərbaycana gəldikdə deyə bilərəm ki, vəziyyət nəzarət altındadır və mənim göstərişimlə Nazirlər Kabinetinin nəzdində xüsusi operativ qərargah yaradılıb. Eyni zamanda göstəriş vermişəm ki, əlavə 10 milyon manat vəsait ayrılsın ki, lazımi tədbirlərin görülməsi daha sürətlə aparılsın. İranda qalan Azərbaycan vətəndaşlarının təhliyə edilməsi üçün xüsusi tədbirlər həyata keçirilir. Həm quru sərhəddən, həm hava nəqliyyatı vasitəsilə onların Azərbaycana gətirilməsi təmin ediləcək. Ancaq hər kəs anlamalıdır ki, onlar lazım olan müddət ərzində karantində qalmalıdırlar ki, Azərbaycanda bu xəstəlik yayılmasın. Eyni zamanda məktəblərin, ali məktəblərin, uşaq bağçalarının müvəqqəti olaraq bağlanması ilə bağlı müvafiq göstərişlər verilibdir. Bunun da məqsədi uşaqları, yeniyetmələri bu xəstəlikdən qorumaqdır. Yəni, bütün lazımi tədbirlər görülür. Azərbaycanda bu xəstəliyin bugünə olan məlumata görə yayılması ehtimalı o qədər də yüksək deyil. Ancaq gündəlik və deyə bilərəm ki, gündə bir neçə dəfə bu məsələ ilə bağlı ölkə ərazisində monitorinqlər aparılır. Bütün sərhəd keçid məntəqələrində xüsusi cihazlar quraşdırılıbdır. Eyni zamanda heç bir ölkə bugünə qədər yük daşımalarının həyata keçirilməsinə məhdudiyyət qoymayıbdır. O cümlədən Azərbaycanda, bildiyiniz kimi Azərbaycan tranzit ölkədir və biz uzun illər çalışırdık ki, öz tranzit potensialımızı genişləndirək, buna nail ola bilmişik və heç bir tranzit yükləri üçün məhdudiyyət qoyulmur. Ancaq biz bu sahəyə də xüsusi diqqət göstərərək, tranzit yüklərinin xüsusilə cənub istiqamətindən ölkəmizə daxil edilib və həm Azərbaycan istehlakçıları üçün, həm də ki, qonşu ölkələrin istehlakçıları üçün lazım olan yüklərin çatdırılması üçün mütəşəkkil qaydada işlər aparılır. Müvafiq yük maşınlarından ibarət xüsusi kolonnalar formalaşdırılır, polis müşayiəti təmin edilir və eyni zamanda göstəriş vermişəm ki, xarici sürücülərə yemək də təqdim edilsin ki, onlar idarə etdikləri maşınlardan tez-tez də çıxıb
ictimai yerlərə getməsinlər. Yəni, hər bir xırdalığa qədər düşünülmüş addımlar atılır. Bunun da məqsədi Azərbaycan vətəndaşlarını bu xəstəlikdən qorumaqdır. Və bugünə qədər bizim bütün addımlarımız uğurla nəticələnib və biz daim Ümumdünya Səhiyyə Təşkilatı ilə təmasdayıq və xəstəliyi aşkar etmək üçün testlərin ölkəmizə gətirilməsi ilə bağlı işlər aparılır. Bu məsələ öz həllini tapır. Mənə verilən məlumata görə son vaxtlar apteklərdə maskaların çatışmamazlığı müşahidə olunur. Buna heç cür izahat tapmaq mümkün deyil. Çünki bizim kifayət qədər maska ehtiyatlarımız var. Görünür ki, hansısa möhtəkirlər bu vəziyyətdən istifadə edərək öz qanunsuz gəlirlərini artırmaq istəyirlər və bütün hüquq mühafizə orqanlarına tapşırıq verilib ki, əgər belə hallar aşkar olunarsa, bu hallara yol verən vətəndaşlara qarşı ən ciddi cəza tədbirləri tətbiq ediləcəkdir. Çünki indiki şəraitdə istifadə edib, öz tamahını təmin etmək üçün bəd əməllərə üz tutan ünsürlərə ancaq çox ciddi cəza tədbirləri onlara qarşı tətbiq edilməlidir. Ona görə bir daha Azərbaycan ictimaiyyətini əmin etmək istəyirəm ki, Azərbaycan hökuməti bütün lazımı tədbirləri görür və bugünə olan mənzərəyə görə narahatçılığa heç bir ciddi əsas yoxdur. Karantində qalan vətəndaşların mütləq əksəriyyətində heç bir xəstəlik əlaməti hələ ki aşkarlanmayıb və lazım olan müddətdən sonra əgər onların sağlamlığı normal olarsa, onlar evlərə buraxılacaq. Bax, bugünə qədər bu məlumat hesab edirəm ki, kifayətdir. Eyni zamanda göstəriş verilib ki, bütün səhiyyə orqanlarının nümayəndələri, hansılar ki, bu məsələlə bilavasitə məşğuldur, Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta Agentliyi müntəzəm olaraq vətəndaşlara məlumatlar ötürsünlər. Bir də demək istəyirəm ki, bizim səhiyyə sisteminin maddi texniki bazasının möhkəmləndirilməsi eyni zamanda gözlənilməz hadisələrə də hesablanır. Biz əlbəttə ki, bu gözəl xəstəxanaları ona görə inşa edirik ki, vətəndaşlar bundan istifadə etsinlər. Ancaq hansısa bir force major vəziyyətdə əlbəttə ki, belə tip ocaqlarının mövcudluğu bizim imkanlarımızı genişləndirir. Yaşadam ki, Görənboy rayonunda belə gözəl tip müəssisəsi artıq fəaliyyət göstərir. Görənboy rayonunda dövlət xətti ilə bir çox layihələr icra edilibdir. İnfrastruktur layihələri, mənim göstərişimlə burada qazlaşmanın səviyyəsi 96%-a çatıb. İndi qalan kəndlərin qazlaşması nəzərdə tutulur. Bir neçə önəmli yol layihəsi icra edilib, onların birini bugün biz açmışıq və yenə də vətəndaşların təklifləri var ki, yeni yolların, kənd yollarının çəkilişi təmin edilsin və müvafiq göstərişlər veriləcək, sərəncam imzalanacaq. Təmirli yolların faizi 65%-a çatıb. İçməli su ilə şəhərin problemi 2014-cü ildə öz həlli tapıbdır. Mənim iştirakımla burada bu böyük layihənin açılışı həyata keçirilmişdir. Müasir Olimpiya İdman kompleksi tikilir. Bu da idmançılar üçün və ümumiyyətcə vətəndaşlar üçün çox lazımlı bir obyektdir. Çünki mən demişəm və bir də demək istəyirəm ki, hər bir insan müntəzəm olaraq idmanla məşğul olmalıdır. Necə ki, vaxtilə demişəm ki, hər bir insan müayinədən keçməlidir və buna biz demək olar ki, nail oluruq. Əminəm ki, buna da nail olacaq. Əgər hər bir insan müntəzəm olaraq idmanla məşğul olsa, onun sağlamlığı da yerində olacaq, immuniteti də yüksək olacaqdır və o çox keyfiyyətli həyat tərzini sürərək həm çox yaşayacaq, həm də ki, həyatdan zövq alacaq. Ona görə bundan sonra da Görənboy rayonunun inkişafı ilə bağlı tədbirlər görüləcək.
iş yerlərinin yaradılması ilə bağlı əlavə tədbirlər görüləcək. Bugün xalça fabrikinin açılışı həyata keçirilmişdir. Bir sözlə, həm infrastruktur layihələri, həm sosial obyektlər, iş yerlərinin yaradılması ilə bağlı olan layihələr icra edilir və ediləcək. Bir daha sizi bu gözəl xəstəxananın açılışı münasibəti ilə təbrik edirəm. Uğurlar arzulayıram. Qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edirəm. İcazə verin, sizi görən bu sakinlər adından salamlayın və rayonumuza xoş gəlmişsiniz deyin. Bugün bizim üçün əlamətdar bir gündür. 2017-ci ildə sizin sərəncamınız ilə Goranboy rayon mərkəz xəstəxanasının tikintisinə start verilmişdir. Biz heç ağlımıza gəlməzdi ki, neçə illərdən sonra Goranboyda belə bir möhtəşəm xəstəxananın açılış mərasiminə yığışacaq. Ona görə də bugün sizə Goranboy sakinləri adından öz dərin minnətdarlığımı bildirirəm və tibb kollektivi olaraq Azərbaycan səhiyyəsinin bizim qarşımızda qoyduğu məsələləri layiqincə yerinə yetirəcəyimizə söz verirəm. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Bu Goranboy cəmaatı, Respublika, bütün dünya Azərbaycanlıları bayram əhval-ruhiyyəsi içərisindədir. Milli bayramımız Novruz bayramı gəlir. Bu bayram bizim üçün əzizdir, bir müsəlman dövləti ölkəsi olaraq. Eyni zamanda sizin Goranboy rayonuna səfəriniz bu bayramı bir daha, iki qat artırır, insanların əhval-ruhiyyəsi daha da yüksəlir. Artıq bir neçə illərdir ki, uzun illərdir ki, Goranboy cəmaatı, əhalisi belə bir möhtəşəm binanın tikilib istifadəyə verilməsini arzulayırdılar. Sizin hər dəfə gəlişinizi gözləyirdik ki, gəlsin, bu xəstəxana açılsın. Allahın bu günkü gününə çox şükür gəldiniz, bu xəstəxananın açılışında iştirak elədiniz, mübarək qədəmlərinizlə xeyir duasını verdiniz. Allah sizə can sağlığı. Təşəkkür edirik bütün Goranboy cəmaatına.